Hörmətli SSC portal istifadəçisi, şirkətinizi SSC portalda təsdiq etmək üçün buradakı sağı yanıb sönən işarə var. Şirkətinizi sistemdə təsdiqlədin. Bu işarəyə vurub buradakı məlumatları dolduracaq. Burada gördüyünüz işarə o demək ki, hələ ki təsdiqlənməyib. Üzərinə vurduqda bu lövhə gəlir. Burada adresi dəyişə bilərsiniz və yaxud da ki, əlavə edə bilərsiniz. Tutaq ki, hər hansı bir məlumatdır. Burada rəsmi olaraq e-mailinizi əlavə edə bilərsiniz. Bunu yadda saxlayırıq. Və telefon nömrənizi əlavə edirsiniz. Bunu da yadda saxlayırıq. Və mütləq şəkildə loqo əlavə etmək vacibdir. Loqonu da əlavə eləyəndən sonra və təsdiqə göndər düyməsini vururuq. Təsdiqə göndər düyməsi vuranda şirkət admin tərəfindən yoxlamada olur artıq, belə deyim. Və admin bunun yoxlanışdan keçirdir. Deyək ki, məsələn, hal-hazırda yoxlanıldı və artıq təsdiqləndi işarəsi görürsünüz burada. Təsdiqlənmə işarəsi gəldisə, bir dəfə lövhəyə keçid edirik. Lövhəyə keçid edəndə gördüyünüz kimi burada işarə dəyişildi, təsdiq işarəsi və siz adminsiniz. Admin olan kimi sizə müraciətə bax düyməsi və yaxud da ki, şirkət profili hissəsindən girib həmin hissədən, buradan sizin əməkdaşlar olacaq. Kimsə işləyirsə onu təsdiq edirsiniz. Kimsə işləmirsə bunu X düyməsi vuraraq şirkətdən, belə deyim, xaric edirsiniz. Yəni səbəb qeyd edirsiniz ki, hal-hazırda işdən ayrılıb qeyd edirsiniz. Bununla siz artıq şirkətinizi təsdiq etmiş olursunuz. Təşəkkürlər.